Real televiziyasının Rusya bürosu efirdədir. Bugün Rusya Federasiyasının paytaxtı Moskvada Rusya Xarici İşlər Nazirliyinin qəbullar evində Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov və İranın Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif arasında görüş keçirildi. Görüşdə İlkin öncə görüşü açan Rusiyanın Xarici İşlər Naziri bildirdi ki, görüş əsnasında Dağlıq Qarabağ probleminin nizamlanması və prezidentlərin 9 noyabr 2000-ci ildə imzaladığı razılaşmadan irəli gələn məsələlərin həlli müzakirə olunacaq. Bundan başqa regional məsələlər və beynəlxalq məsələlər də gündəmə gətiriləcək. Görüşdən sonra Rusiyanın və İranın Xarici İşlər Nazirləri mətbuat konferansında keçirdilər. Mətbuat konferansından öncə bağlı qapılar arxasında bir saata yaxın müzakirələr aparıldı və mətbuat konferansında Rusiyanın Xarici İşlər Nazirliyi bildirdi ki, Dağlıq Qarabağ problemi İranın nüvə proqramı ətrafında hər tərəfli birgə fəaliyyət proqramı müzakirə olundu və həmçinin Rusiya Xarici İşlər Naziri diqqətə çatdırdı ki, Amerika Birləşmiş Ştatlarında prezident administrasiyası dəyişdikdən sonra İran, Amerika və Rusiya münasibətləri də müzakirə olundu. Bundan başqa Fars körfəzində Əfqanistan, Suriya məsələləri də gündəmə gətirildi. Dağlıq Qarabağla bağlı sualı cavablandıran Rusiyanın Xarici İşlər Naziri bildirdi ki, bu məsələ həmişə Rusiya Federasiyasının diqqət mərkəzində olub. Belə ki, Rusiyanın prezidenti Vladimir Putin də iştirak etdiyi 9 noyabr 2000-ci ildə razılaşma və 2021-ci il yanvar ayının 11-də prezident Azərbaycan və Rusiya prezidentlərinin həmçinin Ermənistanın baş nazirinin iştirakı ilə Moskvada keçirilən görüşə də diqqət çəkdi və bildirdi ki, Rusiya tərəfi bu məsələni həmişə diqqətdə saxlayır və ən əsas məsələlərdən biri isə regionda insan ölümünün qarşısını almaq olub. Öz növbəsində İranın Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif isə qeyd etdi ki, İran münaqişəyə yaxın olan ölkədir və hər iki dövlətlə qonşudur və İranın Xarici İşlər Naziri nəzərət çatdırdı ki, artıq 9 noyabr 2020-ci ildə əldə olunmuş razılaşma Qarabağda yeni növbəti mərhələyə imkan yaradır və bu regionun inkişafı üçün zəmindir və qeyd etdi ki, blokadaların qaldırılması regionda olan əhalinin yaxşı yaşamasına gətirib çıxaracaq və nəzərə çatdırıldı ki, artıq Qarabağ məsələsi demək olar ki, həll olunub və münaqişə yoxdur və gördüyünüz kimi Rusiya Xarici İşlər Nazirliyinin qəbullar evindən də artıq görüş bitdikdən sonra İran nümayəndə heyəti çıxmaqda davam edir. Bu sahədə olan məlumatlarımız bu qədər. Ən son məlumatları əldə etmək üçün realı izləməkdə davam edin.